Uşaqlar üçün məntiq sualları. Diqqətli ol, hər suala 10 saniyən olacaq. Hazırsansa, başlayaq. Fərqli olanı seç. Vaxtın getdi. Afərin. Şəkildə neçə parça var? Bəli, düz tapdın. Əlasın. Hansı figur ikinci qoyulub? Əhsən. Məntiqi ardıcılığı tamamla. Əlasan. Yaşıl rəngdə olub, dairəvi formada olmayanı seç. Vaxtın getdi. Mükəmməl. İndi isə növbəti sual. Məntiqi ardıcıllığı tamamla. Əla. İki figuru ən düzgün şəkildə birləşdir. Əhsən. Bugünlük bu qədər. Növbəti videolarda görüşmək üzərə.